konforda hoş geldiniz. Siz konfortu seçmişsinizse, demeli sizin mükemmel zövkünüz var. Tamamıyla yenilenmiş konfor sizin kulluğunuzdan. Burada her şey sizin rahatlığınız için nezerde tutulur. Bakın, fırşetimizde her bir şey var. 5 menüde başka neler var? Menümüzde milli, şerq, Avropa mətbəxi. Təmların dadına baxmaqla doymaq olmur. İnanın mənə. Burada nə az, nə çox düz 500 nəfərlik qonaq qəbul edə bilərsiniz. Onu da nəzərinizə çatdırım ki, bütün xidmətlərimiz menüyə daxildir. Burada hər şey yüksək səviyyədədir. Belə komfort, harda var? Komfort. Bizim komfort sizin komfortunuzdur.